Ölkənin siyasi gündəmi ilə bağlı xəbərlərə yenidən qayıdacaq. Amma bugünün daha bir vacib xəbər var, hansı ki, Təhsil Nazirliyindən gəlib. Son günlər yoluxma sayında müşahidə olunan artımın səsi çıxdı deyə bilərik. Orta məktəblərdə tədris dayandırılır. Orta məktəblər deyəndə ölkə üzrə olan tədris müəssisələrini nəzərdə tutmuram təbii ki. Təhsil Nazirliyinin açıqlaması haqqında da ətraflı Faiq Kərimoğlu danışacaq. İzləyək. Xəstəliklərin sayı respublikamızda da çoxalıb, o cümlədən Bakı şəhərində. Bu baxımdan hesab edirəm ki, bu müsbət bir addımdır. Mən onsuz da yanaşa, övladımı göndərmirəm. Yəni bağlansa daha yaxşı olar. Son günlər koronavirusa yoluxma hallarında ürək açan vəziyyət olmadığından həftənin bazar ertəsindən başlayaraq Bakı, Sumqayıt, Şəki, Gəncə şəhərlərində və Abşeron rayonunda əyani dərslər distant formaya keçirilir. Digər rayon və şəhərlərdə isə şagirdlər gigiyenik qaydalara əməl etməklə qismən əyani dərslərə qatıla biləcəklər. Təhlillər göstərdi ki, bu regionlarda yoluxma sayı daha çoxdur. Yoluxmanın 80% bu regionlara təsadüf edir. Bu da əhalinin daha sıx yaşadığı yerlərdir. Həmin regionlarda yerləşən ümumi təhsil müəssisələrində müvəqqəti olaraq tədris mövcud formadan distant formaya keçirilir. Yeni qayda yalnız orta məktəblərə şamil olunur. Ali təhsil ocaqlarının tələbələri isə mövcud qaydalarla dərslərə davam edəcəklər. Orta məktəblərdə distant təhsil onlayn platformalar üzərindən həyata keçiriləcək. Nəzarəti isə məktəb rəhbərliyi edəcək. Sözü gedən regionların təhsil alanları tələbə dərslərə baxmağa davam edəcəklər, bu imkandan yararlanacaqlar və virtual məktəb platforması da o da öz funksionallığını artırır, daha geniş funksiyalar təklif edir həm müəllimlərə, həm də şagirdlərə. Bu imkanlardan istifadə etməklə yaranmış vəziyyətdə öyrənməyə davam etməyə çalışmalıyıq. Təhsil Naziri Emin Əmrullayev sosial şəbəkədəki hesabından bildirib ki, əyani təhsilin dayandırıldığı şəhər və rayonlar ən çox yoluxma hallarının qeydə alındığı ərazilərdir. Nazir digər rayonlarda da ürəyaçan rəqəmlər qeydə alınmazsa, məktəblərin bağlanacağını istisna etməyib.